emalathana. Azərbaycanda dekorativ tətbiqi sənətin bir çox növləri var. Bugünkü müsahibim də öz əl işləri ilə hər kəsi heyran edir. Tanış olun, Fərid Nəcəfov. Rəngkarlığın, tətbiqi sənətin maraqlı cəhətlərini özündə birləşdirən əl işlərinə heç kəs biganə qala bilmir. Uşaqlıqdan bu sənətə maraq onu əhatə edən apavadan başlayıb. Əmisin emalatxanasında onun əl işlərini seyr edərkən bu sənəti sevib, müxtəlif rəsimlər çəkməyə başlayıb. Daha çox rəsimlərində nağıl qəhrəmanlarını canlandırmağı sevirdi. Vaxt keçdikcə kiçik ölçülü taxta çərçivələrdə nağıl qəhrəmanlarını yaratmağa başladı. Bakının apavasını təsvir edən, küçələrini bəzəyən əl işləri bir çox turistlərin marağına səbəb olur. Çünki bu əl işlərində keçmişlə gələcək həmahənglik yaradaraq uzlaşır. Müsahibə verməyi sevməyən rəssam sözlərini, həyata və sənətə baxışlarını əl işləri ilə ifadə edir. Hər bir yaradılmış əsər xatirə tək əbədiləşdirilmiş bir anın canlı əsəridir. Qarabağ Azərbaycandır kəlməsindən ilhamlanaraq, növbəti əl işlərini Şuşaya həsr edəcək. Fərid Nəcəfovun əl işləri ilə Abad Sənətkarlıq Mərkəzlərində də tanış olmaq olar. Fərid keçmişi yaşatmağı sevən rəssamdır. Vətənə, kökünə bağlılıq, ənənəyə sadiqlik onun peşəkarlığının bariz nümunəsidir. Yaradıcılığında uğurlarının bol olmasını arzu edirik. Hər bir əl işi vətənə başucalığı gətirsin. Çünki bu bizim yaşanan irsimizdir.